Yeniden humanitar ateşkes rejimine riayet etmeyen Ermenistan Silahlı Qüvvelerinin bölmeleri oktyabrın 26-sı gün ərzində və 27-sine keçen gece cəhbənin müxtəlif istiqamətlərində Azərbaycan ordusu bölmelerinin yerleştiği mövqeler və cəhbə boyu zonaya yaxın yaşayış məntəqələrimizi müxtəlif silahlardan ateşə tutub. Müdafiə Nazirliyinin məlumatında bildirilir ki, döyüş əməliyyatları əsasən cəhbənin Xocavənd, Füzuli və Qubadlı istiqamətlərində davam edib, hücum etmək cəhdləri qarşısı alınan düşmən itki vererek geri oturdulub. Azərbaycan ordusunun keçirdiği fəaliyyətlər nəticəsində Ermənistan Silahlı Qüvvələrinin 18-ci motoatıcı diviziyasının ön idarə etmə məntəqəsi məhv edilib. Ölənlər arasında diviziyanın qərərgah rəisi Polkovnik Sergey Şakaryan da var. Düşmənin xeyli sayda canlı qüvvəsi, 1 ədəd T-72 tankı, 4 ədəd D-30 və 3 ədəd D-20 topu, 1 ədəd OSA AKM ZRK, 1 ədəd BM-21 Grad yayılım ateşli reaktiv sistemi, 1 ədəd radiolokasiya stansiyası və 6 ədəd avtomobil texnikası məhv edilib və sıradan çıxarılıb.